Azərbaycanın parlament üzvünün birinə qarşı terror aktı törədildi və xoşbəxtlikdən Allah onu qorudu. O sağ qaldı. Yenə də Kalaşnikov avtomatından 2 metrlik məsafədən 6 dəfə atəş açıldı. O ciddi şəkildə yaralandı. Bir neçə gündən sonra həmin qrup yaxalandı. Bizim hüquq mühafizə qurumlarımız çox səmərəli işləyir. Biz gizləndiyi yerdən asla olmayaraq hər kəsi tapıb məsuliyyətə cəlb edə bilirik. Onlar artıq Kalaşnikov avtomatını gizlətdiyi yeri də söylədilər. Silah tapıldı, bütöv dəstə ifşa edildi və ifadə verdilər ki, onlar göstərişləri İrandan alıblar. Bu əməl qırmızı xətti keçmək deməkdir. Bu ciddidir, terror hesab edilir. Hesab edirik ki, bu terror hökumət səviyyəsində təşkil olunub. Bu əməlin kiminsə törətdiyi ilə bağlı verilmiş hər hansı bəyanatı tamamilə yersiz hesab edirik.